Məqalədə Odlar Yurdu Azərbaycan haqqında ətraflı məlumat verilib. Ölkəmizin fenomenal qaz və neft ehtiyatlarından, yanar dağ, atəşgahdan söz açılıb. Qobustan qoruğu, ölkəmizdə 9 iqlim zonası olması, zəngin mədəniyyətimiz və qastronomiyamız, eləcə də ölkəmizin coğrafiyası məqalədə geniş təqdim olunub. Qədim və müasir memarlığın ən gözəl incilərini özündə cəmləşdirən Bakının Şərqin Parisi və Dubay adlandırıldığı diqqətə çatdırılıb. Alov güllələri, Xalça Muzeyi, Heydər Əliyev Mərkəzi kimi nadir memarlıq inciləri haqqında məlumat verilib. Müxtəlif dinlərin nümayəndələrinin mehriban ailə kimi birgə yaşamasından katolik, ortodoks kilsələri, sinagoglar haqqında yazılıb. Ölkəmizdə qadınların cəmiyyətdəki yerindən bəhs olunub. Azərbaycanlıların qonaqpərvərliyi və mehribanlığı xüsusi vurğulanıb.